Hacıqabul rayonunda ölümlə nəticələnən bədbəxt hadisə baş verib. Belə ki, Hacıqabul şəhərinin ərazisində şəhər sakini 1963-cü il təvəllüdlü Rahim Abuoğlu Abuşov beton panelin altında qalaraq ölüb. Məlumata görə Abuşov qohumu İlham Səttaroğlu Əliyevə məxsus iaşə obyektində söküntü işləri apararkən ehtiyatsızlıqdan üzərinə beton panelin düşməsi nəticəsində vəfat edib. Faktla bağlı araşdırma aparılır.